startlar yarışı olacaktır. İdman yarışı Baksel'in korporativ sosial məsuliyyət proqramının dəstəyi ilə UAFA tərəfindən həyata keçirilən ünsiyyət problemli uşaqların incəsənət vasitəsilə bacarıqlarının artırılması layihəsinin komponentlərindən biridir. Layihə ehtiyacı olan az yaşlıların təqdimatında səslənən musiqi isə tədbirə qatılanların bir daha düşünməyə vadar edib. Onların bir komandolardan, bir komanda UAFA'dan bir mən də varam adlı belə bir idman yarışları keçirdik. Çox gözəl də alındı. Baksel'in maliyyə dəstəsi ilə mən buradan Baksel'ə təşəkkürlərimi bildirirəm. İnşallah ayın axırlarına yaxın bizim rəsm sərgimiz olacaqdır. Baksel şirkəti və Azərbaycana birgə yardım UAFA təşkilatı indiyədə 50-yə olan uşaqların müdafiəsi, hüquqlarının qorunması və cəmiyyətimizin bərabər hüquqlu üzünə çevrilməsi sayəsində çox sayı layihə və proqramlar həyata keçirib və keçirməkdədir. Bu iki təşkilatın uğurla davam edən birgə layihəsi çərçivəsində UAFA Kaçmaz İdman 7-sində Azərbaycana birgə yardım təşkilatı Baksel şirkətinin dəstəyi ilə Park Bulvarda xüsusi qayğı ehtiyacı olan uşaqların 8 martdır Anacan adlı rəsm sərgisi təşkil olunub. Xüsusi qayğıya ehtiyacı olan uşaqlar Park Bulvarda keçirilən rəsm sərgisində öz məharətlərini göstərdilər. Sərgidə uşaqlar həmçinin canlı olaraq rəsm çəkib istedadlarını nümayiş etdirdilər. Rəsim sərgisi Baksel'in korporativ sosial proqramının dəstəyi ilə UAFA təşkilatı tərəfindən həyata keçirilən ünsiyyət problemli uşaqların incəsənət vasitəsilə bacarıqlarının artırılması layihəsinin komponentlərindən biridir. Artıq ikinci ilə qədəm qoyuruq ki, biz Baksel ilə əməkdaşlığa başlamışıq. Yəni artıq 2 il öncə bu əməkdaşlığın əsası qoyulmuşdur. Ünsiyyət bacarıqlarının inkişafına yönəlmiş bu layihə rəqs, rəsim və foto dərnəkləri vasitəsilə əlilliyi olan uşaqların, xüsusi qayğı ehtiyacı olan uşaqların bacarıqlarının inkişafına yönəlmişdir. Dance. Oh.